Salam, hoş gördük sizleri. Aziz herbicilerimiz, hürmetli bonalarımız, milli ordumuzun değerli zabitleri ve askerleri, Respublikamızın şanlı dövlətçilik sənamesinde bir sıra tarixler var ki, öz möhtəşəmliyiyle ölkəmizin müstəqillik tarixini bəziyir. 26 iyun milli ordumuzun yarandığı gün məhz belə günlərdən biridir. Milli ordumuzun bütün əskərlərini, zabitlərini 28 iyun Azərbaycan Silahlı Qüvvələrinin yaranması günü münasibətilə ürəkdən təbrik edirik. Sizlərə uzun ömür, can sağlığı arzulayırıq. Neftçi rayon Mədəniyyət və Turizm Şöbəsi sizlər üçün rəngarəng bayram konserti hazırlamış və ilk nəğmə faili sizlərə Süleyman Rüqiyev təqdim edir. Buyurun. Thank you.
Təşəkkürlük bizim gözəl müğənnimizə. Artıq neçə illərdir ki, Azərbaycan Silahlı Qüvvələrinin yarandığı gün ölkəmizdə Ümumxalq Bayramı kimi təntənəli şəkildə qeyd olunur. Ulu öndər ümumili liderimiz Heydər Əliyevin 1998-ci ilin mayın 22-sində imzaladığı fərmanla 1918-ci ildə Azərbaycan Xalq Cumhuriyyəti dövründə general Səməd bəy Mehmandarovun rəhbərliyi ilə ilk əlahətdə Azərbaycan korpusunun yarandığı gün 26 iyun Azərbaycan Respublikasının Silahlı Qüvvətləri günü kimi qeyd olunur. Mənə ordu gərəkdir, xəstiyə dərman kimi. Mənə ordu gərəkdir nəfəs kimi, can kimi. Mənə ordu gərəkdir sarsılmaz cahan kimi. Ordum varsa, yurdum var. Ordum yoksa, yurdum yok. Azərbaycanın ən dəyərli, ən mərd insanları olan Azərbaycan əskərinə, Azərbaycan ordusuna eşq olsun. Bir ürəkdən almışlayaq Azərbaycan ordusunu. Və növbəti dəqiqə payını sizlərə Müşfiq Nəcəfov təqdim edir. Buyurun.
nömrələrinə çıxış edəsinlər. Buyurun. Əsgərlərimizi təbrik eləmək üçün və gələn qonaqlarımızı da təbrik eləmək üçün Çavuş Məhmədov bura dəvət edirik. Buyursun, ürək sözlərin təbriklərini söyləsin. Buyurun. Hər birinizi ürəkdən salamlayıram. Hər birinizi bu bayram münasibəti ilə təbrik edir. Azərbaycan Xalq Cümhuriyyətinin 1918-ci ildə həyata keçirdiyi ilk mühüm tədbirlərdən biri ordunun yaradılması idi. Əlahiddə Azərbaycan korpusunun yaradılması ordu quruculuğunun əsası qoyuldu. 1918-ci ilin noyabrında hərbi nazirlik yaradıldı. Hərbi kadrlar hazırlama məqsədilə Gəncədə hərbi məktəb açıldı. O zaman hökumət 25 min nəfərlik ordu yaratmaq vəzifəsini qarşıya qoymuş,
hərbi məqsədlər üçün ordu büdcəsinin 24% sərf olması nəzərdə tutulmuşdur. Dövlət büdcəsinin orduya 24% ayrılması nəzərdə tutulmuşdur. Xalq Cümhuriyyəti 23 ay ərzində ordunun əsas strukturlarını yaratmağa nail ola bilmişdir. Öz növbəsində Azərbaycan ordusu erməni-bulqur birləşmələrinə qarşı döyüşlərdə də gücünü göstərmişdir. Azərbaycanın 20-ci əsrin sonlarında dövlət müstəqilliyini bərpa etdikdən sonra verilən ilk qərarlardan biri milli ordunun yaradılması oldu. Amma ilk dövrlərdə hakimiyyətdə olan qüvvələrin buraxdığı kobud sərflər bu ordu quruculuğunun həyata keçməsinə imkan yaratmadı. Yalnız Ulu Öndər Heydər Əliyevin hakimiyyətə qayıdışından sonra mərkəzi komandanlığa tabi olan silahlı qüvvələr formalaşdı. Heydər Əliyevin 22 may 1998-ci il tarixli qərarı ilə əlahiddə Azərbaycan korpusunun yarandığı gün 26 iyun Azərbaycan Respublikasının silahlı qüvvələr günü elan olunmuşdur. Respublikamızda bu gündə hər il bu bayram qeyd olunur təntənəli şəkildə. Bu il Azərbaycan Silahlı Qüvvələrinin yaranmasının 95-ci il dönümüdür. Hər birimizi bir daha bu bayram münasibəti ilə təbrik edir. Bu mərasimin keçirilməsində əziyyəti keçən hər bir şəxsə ürəkdən dərin təşəkkürümüzü bildiririk. Başda Neftçala rayonu icra hakimi İlham Vəliyev cənabları, İsmail Vəliyev cənabları olmaqla bütün əməyi keçən şəxslərə öz dərin minnətdarlığımızı, təşəkkürümüzü bildiririk. Çox sağ olun. Çox sağ olun, minnətdarımızı bildirin sizə. Təşəkkür edirəm. Azərbaycan Respublikası Silahlı Qüvvələrinin yaranması müstəqil Azərbaycan dövlətçiliyinin ən mühüm nailiyyətlərindən biridir. Artıq qürurla deyə bilərik ki, ordumuz işğal altında olan ərazilərimizi azad etməyə tam qadirdir. Bu, Azərbaycan ordusunun qüdrətindən xəbər verir. Növbəti nəğmə faylı sizlərə Orxan Həbibli təqdim edir. Buyurun. Thank you.
Çok sağ olun minnettarımızı bildiririk. Növbəti təbrik sözü rayon icra hakimiyyətinin müavini Gültəkin xanım Sadıqovaya verilir. Buyurun, buyurun. Hörmətli tədbir iştirakçıları, hərbi heyət, əskərlər, hər birinizi xoş gördüyünüz gözəl gündə. Bugün 26 iyun hərbi silahlı qüvvələr günüdür. Məndən əvvəlki çıxışçılarda qeyd elədi, uçavuşda qeyd elədi ki, 1918-ci ildə Şərqdə ilk dəfə Demokratik Respublika Cumhuriyyət Azərbaycanda yaranmışdır. Və bunun ardınca yenə 28 maydan sonra 26 iyunda yenə Şərqdə Əlahəddə Azərbaycan korpusu yaradıldı. Bu da silahlı qüvvələr ordunun yaranması deməkdir. Və həmin o zamanlar orduya Mehmandarov, Cənab Mehmandarov başçılıq edirdi və Xosrov və Sultanovla birlikdə. Və Azərbaycan ordusu bu günə qədər çox keşməkeşli bir yol gəlib çıxmışdır. Və bu gün ordu bir dövlət deməkdir. Ordu millət deməkdir. Ordu ölkənin müstəqilliyi, bütövlüyü deməkdir. Əgər ordu varsa və bu gün biz ürək açılığıyla bizim Azərbaycanımızda bu gün ordudan, ordu möhkəmliyinə, ordu rəşadətində danışa bilərik və bu ordunun möhkəmliyində xüsusilə də mən bu gün hərbi hissənin o heyətin adını sayıb bilməyəcəm. Hərbi hissənin rəhbərliyi, zabitlər, çavuşlar, düz deyiləm mən. Əsgərlər, hamısı birlikdə başda olmaqla, mən hamınızı bu bayram münasibətinə təbrik edirəm və bu şərəfini məsuliyyətli işlər sizə can sağlığı, uğurlar arzu edirəm. Və təbii ki, mən bugün Neftçalar Arzular Hakimiyyətinin başçısı Cənab İsmail Vəliyevin təbrikləri ilə gəlmişəm. Onların adından da bir daha sizləri təbrik edirəm. Çox sağ olun. Çox sağ olun, Neftçalar. Yaşlar, kötü, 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 yaşlar, k
Çok sağ olun. Hem askerlerimize, hem musikistlerimize, bütün konuklarımıza teşekkürümüzü bildiririk. Söz yeniden bizim Palaca Fidanlarında gözetlenerek buyursunlar, öz mehanetlerini göstersinler. Buyurun. Mektəbdir. Saadəti ərzə çatan, üfüqlərdə qərar tutan, torpağında günəş yatan bir diyarsan Azərbaycan. Sən hünərlə doldun yaşa, qanad verdin quru daşa, saadətlə başdan başa iftixarsan Azərbaycan. Mehdilərin, həzilərin, ürəyində eşqilərin, vətənisən bağdakilərin, ucasan Azərbaycan, Azərbaycanımıza və Azərbaycanımızın yenilməz milli ordusuna eşq olsun. Növbəti çıxış gözəl Reyfana ustası, gözəl şairimiz Şərif Aslanovundur. Buyurun. Çox sağ ol, Zavur. Mən də öz növbəmdə Azərbaycanın milli ordusunda olan bütün zabit, vizir, hər kim ki bu Azərbaycana xidmət edir, hər bir sahədə fərqi yoxdur. Onlar hamısını təbrik edirəm. Çünki bugünkü gün bayram tək milli ordunun yox, hələ bizim bayramımızdır. Çünki biz də rahat sizə yol evdə oturduq. Allah sizə yar olsun. Və Zavrun şehidindən sonra mənim də bir öz əmyazmam yadıma düşdü. İstəyərdim onu çatdırım sizə də Lanizən şirin bir meyxana. Hamının borcudur vətənə xidmət. Dünən mən
kimdir? Bu koca dünyanı gezip dolaşsan, senin için en aziz öz vətənindir. Senin için en aziz öz vətənindir. Vətənmə kəz baxan düşmanın özün, döyüş meydanında alqan eylərəm. İl yarım nədir ki, lazım gələrsə, vətən üçün canımı qurban eylərəm. Vətən üçün canımı qurban eylərəm. Hər kim edir xidmət Azərbaycana, hər kim edir xidmət Azərbaycana, gətirir o şan şöhrət Azərbaycana, gətirir o şan şöhrət Azərbaycana. Bu gözəl ifaya görə növbəti təbrik sözü tədbir iştirakçıları, əziz əsgərlərimiz, əziz döyüşçülərimiz, bu günləri hamımızın bayramından, bugün bu hərbi hissənin həyatına girəndə dedim ki, elə bayramlar var ki, bu bayramlar ancaq o sahənin hissələrinə aiddir. Amma elə bayramlar var ki, bütün Azərbaycan xalqının bayramı üçün qəbul olunur. Bu gün, milli ordunun yaranması günü bütün Azərbaycanda yaşayan hamının bayramıdır. Mən bu münasibətlə sizin hamınızı ürəkdən təbrik edirəm, sizə can sağlığı, uzun ömür, yaxşı elə nətərdir, mətinliyi arzu edirəm. Bu gözəl gənc oğlanları burada oynayanda görəndə, oynayan vəziyyətdə görəndə adamın doğrudan da ürəyi qürurla döyünür.
15 il, 20 il bundan qabaqçı vəziyyəti hamımız gözümüzün qabağına gətirsək, Azərbaycanın bu müddətdə nə qədər böyük yol keçdiyini, o cümlədən Azərbaycan ordusunun nə qədər müxtələşdiyini görmək o qədər çətindir. Bu, bizim ümumilli liderimiz Heydər Əliyevin zəhməti nəticəsində ərsiyə gəlir və bugün bizim cənab prezidentimiz İlham Əliyevin gündəlik qayğısı ciddi nəzarəti nəticəsində Azərbaycan ordusu gündən günə möhkəmlənir, mətinləşir. Bugün heç kiməsi deyir ki, əgər bir əmir gələrsə, bizim bu əskərlərimiz, Azərbaycanın ordusu çox qısa müddətdə bizim torpaq bütövlüyümüzü, ölkə sərhədlərin bərpa eləyə bilər. Mən bilirəm və əminəm ki, bizim ordumuzun döyüşçüləri, bizim hərbçilərimiz bu əhval-ı ruhiyyədədirlər, bu fikirdədirlər. Və bu cür balaların hər biri Azərbaycanın müxtəlif bölgələrindən gəliblər bura. Hər birinin vətən borcun yerinə yetirdiyindən sonra öz evində, eşiyində, ailəsində gözəl arzuları var. Mən hamısını arzu edirəm ki, bu qulluğu, vətənə olan borcu sədaqətlə, mətinliklə yerinə yetirəndən sonra sağ-salamat ev eşiklərinə qayıtsınlar və hər birinin ürəyində olan o müqəddəs arzularına qoşsunlar. Bir daha hörmətli komandir başda olmanın, bu hərbi hissəyən bütün şəxsi heyətin və bütün Azərbaycan döyüşçülərin təbrik edirəm, can sağlığı, uğurlar və vətən yolunda, ölkə yolunda daha mətin, cəsarətli xidmət arzu edirəm. Sağ olun. Çok sağ olun. Süleyman Uğuyev'in ifasında özel bir nefes işte. Buyurun. Ben bir sen, hiç bilmirem kim küsür.
Zaur müəllim, əsgərlərimi bir qosəl oynamaq istədilər. Onu eləyək, sonra inşallah yekunlaşdırar o. Əzam müəllim, bir qəşək qosəli gəlsin. Thank you.
kurucularından biri Zakir Məcidovun doğum günüdür. Sizi bir daha böyük bayram münasibətilə 26 iyun Azərbaycan Silahlı Qüvvələrinin yarandığı gün münasibətilə ürəkdən təbrik edirik. Hər birinizə uzun ömür, can sağlığı arzulayırıq. Bayramınız mübarək. Eşq olsun Azərbaycana, eşq olsun Azərbaycana, yeniləsə olsun. Ha!